1882-ci ilin 27 oktyabrında İtalyan bəstəkarı, skripkaçı Nicola Paganini dünyaya gəlib. Bəstəkarın ən məşhur əsəri 24 Kaprizdir. Bu əsər Paganini yaradıcılığının zirvəsi sayılır. İkinci ilin 27 oktyabrında Benito Mussolini 26 min nəfərlə birlikdə Neapoldan Romaya yürüş edib. Kral 3. Viktor Emanuel İtaliyana böhrandan Mussolini'nin çıxaracağına inanırdı. Bu məqsədlə kral həmin ilin 31 oktyabrında Benito Mussolini'ni ölkənin baş naziri vəzifəsinə təyin edib. Kralın kommunist rejiminə qarşı İtaliyada yürütdüyü siyasət faşizm tərəfdarlarının sayını günbəgün artırıb. Bu 1932-ci ilin 27 oktyabrında bəstəkar, Azərbaycan musiqi tarixində ilk romansların müəllifi Asəf Zeynalov vəfat edib. O, teatr tamaşalarına musiqi bəstələyir. Uşaq suitası əsəri ilə Azərbaycanda uşaq musiqisi repertuarının əsasını qoyur. Asəf Zeynalov bir sıra xalq mahnılarının nota salıb. ...1982-ci ilin bu günü Çin rəsmi olaraq əhalisinin sayının 1 milyardı keçdiyini təsdiqləyib. Hazırda bu ölkə əhalisinin sayına görə dünyada birinci yeri tutur. Yer kürəsində yaşayan insanların hər 5-dən bir nəfəri Çin vətəndaşıdır. ...1993-cü ilin 27 oktyabrında Erməni silahlı qüvvələrinin geniş miqyaslı hücumun nəticəsində Füzuli rayonunun Horadis qəsəbəsi, Cəbrayıl rayonunun Arazboyu kəndləri, Zəngilan rayonu erməni işğalçı qüvvələrinin mühasirəsinə düşüb. Oktyabrın 25-26-sında Sığırt və Bartaz yüksəkliklərinin erməni işğalçı dəstələri tərəfindən tutulması nəticəsində Zəngilanın mühasirəsi başa çatdırılıb. 1993-cü ilin 30 oktyabrında rayon işğal olunub.